Uşaqlar yiyiblər? Laf elə tutaq ki, yiyiblər. Uşağa da özün soğan çayı verərlər baş odun, hə? Bəli də, yenə də başladı. Görmürsən ki, müharibə gedir? Kör deyiləm, görürəm. Amma xalqın da kişiləri vardır. Gül kimi uşağını da saxlayır, arvadını da. Müəllim deyildiyi zaman bir çoxlarının ağlına gələn obraz Cəbiş müəllimdir. Bizim Cəbiş müəllim filmi Maqsud İbrahimbəyovun Müharibənin 1001-ci gecəsi ssenarisi əsasında çəkilib. 1969-cu ildə Həsən Seyidbəlinin rejissorluğu ilə Azərbaycan Film kinostudiyasında ekranlaşdırılıb. Hadisələr 2-ci Dünya Müharibəsi illərində Bakıda cərəyan edir. Filmdə Cəbiş müəllim obrazını Süleyman Ələsgərov canlandırıb. Bu, aktyorun oynadığı ilk iri həcimli film idi. Mən müəllim nə edirəm? Səngər qazıram. Gecələr yatmıram. Hamısını da ona görə eləyirəm ki, məni cəbhəyə aparmasalar da, xalqa, dövlətə bir xeyrim dəysin. Lakin yüksək sənətkarlığına və parlaq realist obrazı yaratdığına görə aktyor 1970-ci ildə Minskdə 4-cü Ümumi İttifaq Kino Festivalında diplomla təltif edilir. Fizika-kimya dərslərini tədris edən Cəbiş müəllim müharibəyə gedə bilməsə də səngər qazaraq, sabun bişirib cəbhəyə yollayaraq vətənə xeyir verməyə çalışır. Filmdə digər rolları Şəfiqə Məmmədova, Muxtar Maniyev, Ziya Seyidbəyli, Nəsibə Zeynalova, Əliyağa Ağayev, Svetlana Morşinina və Aqil Ağacanov ifa edib. Cəbiş müəllimin şagirdlərindən biri Makedondur. Filmdə bu obrazı Aqil Ağacanov canlandırıb. Həsən Seyidbəyli Ağacanovu meyxana deyən uşaqlar arasında görür və ona bu filmdə iştirak etməyi təklif edir. Aqil bəy məhəllə uşaqlarının da filmdə çəkilməsi şərti ilə təklifi qəbul edir. Cəbiş müəllim Ağacanovun oynadığı ilk film olur. Qarim min xayala dalmısan, Makedonu dərdə qəmə salmısan, Makedonu dərdə qəmə salmısan, çağır deyərlər gedərəm davaya, ol mənə dilbər gedərəm davaya. Hələ də unudulmayan məşhur meyxananı isə Ağa Səlim Çıldaq bu film üçün yazmışdı.